12 il öncə işə yeni gələn əməkdaşların bizim şirkətə tez öyrəşməsi üçün hazırladığımız bir sistem vardı. İndi təsəvvür edin, ilk gün səni qarşılayan menecer var. Amma o, mən sənin menecerdən deyərək səninlə danışmır. O belə deyir. Mən sənin yol yoldaşınam və şirkətdə oyunun qaydalarını sənə öyrədəcəyəm. Səni tələb olunan işçiyə çevirmək üçün, uğura doğru itələmək üçün buradayam. Mən sənə nə etməli olduğunu tək-tək diktə etməyəcəyim. Sənə necə parlayacağını göstərəcəyim. Səninlə birlikdə irəli getmək üçün buradayam. Mən səni nəzarətdə saxlamaq üçün deyil, səni yüksəltmək üçün buradayam. Sənin potensialını sıxışdırmaq üçün yox, onu açmaq üçün buradayam. Menecerlərlə mentorun fərqi nədir? Bilirsiniz, mentorlar insana, menecerlər isə nəticəni soruşar. Mentorlar nəticə yaradan potensialı oyadar. Mən səni sıxmadan, boğmadan, qorxutmadan sənin öz gücünü tanıtdıracağam. Oyun meydanını göstərəcəyəm və orada səni heç vaxt tək qoymayacağam. Bilirəm, hər kəsin ilk gün eşitmək istədiyi bir cümlə var. Sən buradasan və mən sənin yanındayam. Bu, real həyatın fərqidir. Kimsə sənə tapşırıq verir, kimsə sənə yol göstərir. Biri səndən nəticə istəyir, digəri nəticəyə aparan insanı yetişdirir. Çox arzulayıram ki, iş dünyasında belə insanlar çoxalsın. Komandalar böyüyər, insanlar inkişaf edər və hər kəs daha uzağa gedər. Əgər komandanda belə biri varsa, sən şanslısan. Əgər sən özün belə birisənsə, dünya daha yaxşı yerə çevrilir.